Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin tabeliyində olan Bakı Təmir Tikinti İdarəsi tərəfindən İsmayıllı rayonu ərazisində olan Açıq Bayramlı Su Anbarının tikinti bərpa işləri davam edir. Bu anbarın su tutumu 3,5 milyon kubmetrdir. Təmir bərpa işlərindən sonra anbarın su tutumu 4,5 milyon kubmetrə çatdırılacaq. Su həcmi çoxaldıqdan sonra ətrafda yerləşən 5 kəndin su təminatı demək olar ki, tamamilə ödəniləcək. Eyni zamanda anbarın aşağı hissəsində olan 1000 hektara yaxın əkin sahəsinin fasiləsiz su ilə təminatı da həyata keçiriləcək. Bu bəndin yuxarı və aşağı BF-ində görülən işlər, torpaq bərpa işləri çıngıl qatı verilmiş. Həmin bu çıngıl qatlarının bu günə kimi 2800 kubometrə yaxın həm torpaq işləri başa çatmış. Hal-hazırda beton işləri həyata keçirilir ki, bu da hazırlıq şəraitindədir. Üzlənmə işləri gedir, armatur karkasları hazırlanıb, setkalar toxunub, lazımı səviyyədə həyata keçirilir. Bu həmin bəndin hazırlanıb, istismara verilməsi ilin axırına dək yekunlaşacaqdır. Bakı Təmir Tikinti İdarəsi tərəfindən İsmayıllı rayonu ilə yanaşı Şamaxı rayonunda da suvarmanın mütəşəkkil aparılması üçün işlər görülür. Hazırda Şamaxı rayonunda torpaq məcralı kanallar beton üzlüyə alınır. Görülən işlər nəticəsində su itkisinin qarşısı minimuma indiriləcək. 2020-ci ildə Şamaxıda 1500 metr torpaq məcralı kanal beton üzlüyə alınıb, 2 ədəd yol ötürücüsü tikilib və 9 ədəd hidrotexniki qurğu quraşdırılıb. Ümumi uzunluğu 3200 metr olan kanalın tamamilə beton üzlüyə alınaraq fermerlərin istifadəsinə verilməsi ilin sonuna qədər yekunlaşacaq. 2021-ci ildə 1700 metr torpaq məcralı kanalın beton üzlüyə alınması və 6 ədəd su qaldırıcı və su ötürücü hidrotexniki qurğuların quraşdırılması, 2 ədəd yol ötürücü körpünün tikintisi nəzərdə tutulmuşdur. Hal-hazırda tikinti işləri davam etdirilir. İlin axırına dək bu işlərin sona çatdırılması nəzərdə tutulmuşdur. Hazırda dayandığımız Dibarx Arx beton kanalı bu Şamaxı rayonunda 3 kəndin torpaq sahələrinin suvarılmasına nəzarət edən bir kanaldır. Bu kanalın üzərində 1500 hektar torpaqların suvarılması nəzərdə tutulmuşdur. Bu da həmin sahələrə, fermerlərə suyun çatdırılması üçün su itkisinin qarşısını almaq məqsədi ilə beton üzlü alınmış kanal. Burada fermerlərə vaxtında itkisiz su çatdırılması nəzərdə tutulmuşdur. Qeyd edək ki, Göyçay rayonunda yerləşən Yekəxana su anbarı da Aşıq Bayramlı su anbarından qidalanır. İşlərin yekunlaşmasından sonra anbar ətrafında abadlıq işləri görüləcək, anbarın mühafizəsi təmin olunacaq. Şamaxı rayonunda beton üzlüyə alınan kanalla isə rayonun Carhan, Məlik Çobanlı və Göylər kəndinin əkin sahələri mütəmadi suvarıla biləcək.